Ukraynanın Kherson şəhərində Rusiya əskərinin elektron mallar satılan mağazasının qapısını avtomatla güllələməsini əks etdirən video yayılıb. Ukrayna mətbuatı iddia edir ki, hərbiçi bu addımı qarət məqsədi ilə atıb. Kadrlardan da görünür ki, hərbiçi mağazanın bağlı qapısına 6 dəfə ateş açır. Durmadan cəhd edən əskər sonda qapını aça bilməyərək oradan əli boş qayıdır. Marodyoru prosto. Videonu pəncərədən telefonla çəkən xanım Rusiya əskərini talançı adlandırıb.